Cənub-Şərqi Asiyanın ən böyük ölkəsi və dünyanın 4-cü ən sıx ölkəsi olan İndoneziya coğrafi baxımdan möcüzələr diyarıdır. Bu gün İndoneziya deyildikdə heç şübhəsiz Bali adası yada düşür. Əslində bu gözəl ölkə haqqında çox maraqlı məlumatlar var ki, onları eşidəndə təəccüblənəcəksiniz. İndoneziya görməli yerləri və mədəniyyəti ilə ziyarətçiləri heyran edir. Gəlin İndoneziya haqqında 10 ən maraqlı fakta nəzər salaq. 1. Dünyanın ən çox əhalisi olan 4-cü ölkəsi. İndoneziya, Çin, Hindistan və ABŞ-dan sonra dünyanın ən çox əhalisi olan 4-cü ölkəsidir. Ölkədən gedən miqrasiya nisbəti kifayət qədər yüksək olsa da, bu vəziyyət dəyişmir. 1971-2010-cu illər arasında İndoneziyanın əhalisi son 40 ildə 2 dəfə artıb. 2. Həddindən artıq dini inanclar var. İndoneziya dünyanın ən sıx İslam ölkəsi kimi tanınır. Lakin vəziyyət məlum olandan bir qədər fərqlidir. Dini inancların adadan adaya fərqli olduğunu deyə bilərik. Keçən illərdə İndoneziyanın bir çox adaları və kəndləri missionerlər tərəfindən ziyarət edilmiş və xristian inancını qəbul etmişlər. Daha doğrusu qədim müfhumatların xristianlıqla qarışdığını söyləmək yerinə düşərdi. Ölkədəki yeganə istisna Balidir. Burada əsasən Hindu inancının geniş yayıldığını müşahidə edə bilərik. Üç. Dünyanın ən böyük ada ölkəsi. Dünyanın ən böyük ada ölkəsi kimi tanınan İndoneziya həm də ərazisi ilə dünyanın 14-cü böyük ölkəsidir. Bu gün çox az adama məlum olan maraqlı faktlardan biridir. Öz coğrafi gözəllikləri ilə dünyanı heyran edən İndoneziya dünyanın ən böyük ada ölkəsidir. 4. İndoneziya çoxlu adalar ölkəsidir. Bəli, İndoneziya minlərlə adadan ibarət ölkədir. Lakin onun neçə adadan ibarət olmasını heç kim dəqiq bilmir. Bəzi adalar aşağı gilgitlərlə görünməyə başlayır. Hazırda İndoneziya hökuməti 17.504 ada olduğunu iddia etsə də, indiyədək aparılan araşdırmalar nəticəsində bu adalardan yalnız 13.466-sı tapılıb. 5. Məşhur Bali adası. İndoneziyada çoxlu adalar olsa da, Bali bunlardan ən məşhurudur. Əslində, Bali arxipelagın mərkəzi hesab olunur və İndoneziyanın digər adalarını araşdırmaq üçün əla başlanğıc nöqtəsidir. Daha uzaq yerləri araşdırmaq istəyəndə Balini seçə bilərsiniz. Lakin bu xüsusiyyət məlum olmadığı üçün turistlər burada ancaq künc bucağı gəzirlər. 6. İndoneziyada hələ də ibtidai tayfalar yaşayır. İndoneziya haqqında çoxlu bilinməyən şeylər var. Onlardan biri, İndoneziya çox müasir şəhərlərə və adalara ev sahibliyi etsə də, hələ də texnologiyadan uzaq yaşayan ibtidai qəbilələr var. Sumatra meşələrinin qərb hissəsində bir çox tayfaların yaşadığı məlumdur. Əslində, dünyada 100-dən çox qəbilədən 44-ü İndoneziya sərhədləri daxilində yaşayır. 7. Vulkanik bölgə. İndoneziyada keçmişdən bu günə qədər püskürən 127 aktiv vulkan aşkar edilib. Əslində, 2017 və 2018-ci illərdə turistlərin çox olduğu Bali adasında Gunung Agung vulkanı püskürəndə çoxlarının ürəyi yanmışdı. Dünyanın ən böyük vulkanik gölü olan Toba gölü də ölkə sərhədləri daxilində yerləşir. 8. İndoneziya Komodo əjdahasına ev sahibliyi edən yeganə ölkədir. İndoneziya Komodo əjdahasını vəhşi təbiətdə görə biləcəyiniz yeganə ölkədir. İndoneziyada bu əjdaha cinsini görmək üçün ən məşhur iki yer Rinca adası və Komodo adasıdır. Milli park mühafizəçilərinə və ada sakinlərinə zaman-zaman hücum edə bilən Komodo əjdahası zəhərli tüpürcəyi ilə dünyanın ən təhlükəli heyvanları sırasındadır.
9. Dünyanın ən vəhşi oranqutanlarına da burada rast gəlinir. Dünyanın ən vəhşi oranqutanları İndoneziyanın Sumatra və Borneo bölgəsində yaşayır. Bu oranqutanları turist kimi görmək istəyirsinizsə, Sumatra və Borneo bölgəsindəki kəndləri və milli parkı ziyarət edə bilərsiniz. İndoneziyada 700-dən çox dil danışılır. Rəsmi dil İndoneziyada Bahasa dilidir. Lakin arxipelaqda 700-dən çox dil və dialekt danışılır. Təkcə Papuada 270-dən çox danışıq ləhcəsi var. İkinci ən çox danışılan dil isə Yava dilidir. Hər bir ölkənin özünə məxsus mədəniyyəti, fərqli coğrafiyası və fərqli adət-ənənəsi var. Qeyri-adi adət-ənənəsi olan ölkələr haqqında bildiklərinizi şərh edin. Bu video bir izləyicinin fikri olaraq paylaşıldı. Növbəti video sizin fikriniz ola bilər. Sevgi və hörmətlə, mən Yusif İsaq.